Bizim ən böyük sevgimiz Allah azza və cəlləy olmalıdır. Allah azza və cəllədən sonra olan sevgilərimiz də Allah üçün olmalıdır. Allahı ən çox sevirik. Allahdan başqalarını Allah üçün sevirik. Allah üçün sevdiklərimizin də başında kim gəlir? Peyğəmbər sallallahu alayhi və sallamdır. Biz Peyğəmbər sallallahu alayhi və salləmi özümüzdən, malımızdan, övladlarımızdan, valideynlərimizdən də çox sevməliyik.